Ötən ilin aprel ayında şəhid olmuş Azərbaycan ordusunun əsgəri Təbriz Həsənova bir ildən sonra şəhidlik statusu verilib. Bu barədə Kanal 13-ə şəhidin atası Bəxtiyar Həsənov və əmsi Tahir Həsənov məlumat verib. Onların sözlərinə görə ilk əvvəl övladlarının ehtiyatsızlıqdan vəfat etdiyini bildiriblər. Bununla razılaşmayan ailə məhkəməyə müraciət edib. Yalnız məhkəmənin qərarından sonra Təbrizə şəhid statusu verilib. Bəxtiyar Həsənov bildirib ki, o oğlunun vətən uğrunda şəhid olması ilə fəxr edir. Şəhidin əmsi Tahir Həsənov, qardaşı oğlu Təbriz Həsənovun şəhid olduqdan bu günə qədər onlara dövlət tərəfindən normal münasibət göstərildiyini qeyd edib. İkisi də əlaqəm oldu, kəssin. Ki, bəs ağır döyüşlərdə məni əlaqə saxlaya bilmədi. Aprelin 22-si belə bir hadisə xəbər gəldi ki, uşaq vəfat edib. Şəhid edib. Ümumi təsdiq. Ümumi təsdiq edib. Amma bundan öncə təsdiq olunmamışdı. Xeyr. Səbəb nə kimi göstərdi? Ehtiyatsızlıq üzvatından səbəb göstərilirdi. Sonra sübut olundu ki? Sübut olundu ki, müharibə bölgəsində şəhid olub. Bu məhkəmə prosesi vaxtı oldu, yoxsa? Bəli, bəli. Məhkəmə prosesində oldu. Bu müdafiə naziri təsdiqləndi. Ufaq da təsdiq olundu. Bir günlərə gələn bizim cənab deputatımız təsdiq elədi ki, sizin uşağınız şəhətdir. Yəni, o gedən... Bir il ərzində, yəni bu bir il artıq seçir, bir il ərzində münasibət necə idi? Yəni, indi şəhidlik verəndən sonra münasibət necə idi? Münasibət elə şəhid kimi hər bir şeydə qəbul edirlər. Hər bir şey necə lazım, hökumət tərəfindən olundu. Şəhsən Qaradağ rayonun deputatı Adim müəllim öz iştirakı ilə olub. Bütün hər çəkilişlər də var, hər bir şey də var. Yəni, hökumət tərəfi olan bir şeydir. Amma bugünkü kimi təsdiq olundu ki, sizin evladınız şəhiddir. Oğlunu 4 il oxutduqdan sonra həvəslə orduya yola saldığını deyən Vəsil ana isə Təbrizin onun üçün heç zaman ölmədiyini deyir. Xatırladaq ki, 13 il əvvəl Təbrizin bibisi oğlu da vətən uğrunda şəhid olub. Təbrizin mamasıyam. Təbrizin ağzı nədir? Vəsilə. Vəsilə. Təbriz neçə uşaq olub, sizin xatırınızda necə qalır? Təbriz Məhsin. Yəni ki, Məhsin hələ Təbriz ölməyib. Təbriz çox gözəl uşaq olub. 4 il oxutmuşam. Elə bilən ki, necə deyim, həvəslə əsgər yola salmışam, mənlə danışıb. Elə bilən ki, danışma ilə də beləsinə hadisə baş verməyinə inanım olmayıb, hələ ki, mənə inandırıcı deyil. Mən Təbrizin bibisiyəm, namikin anasıyam. Bir Allah kimi, bir bibi kimi əlmə silah versələr, mən ermənilərin qanı içərəm, düşmənlərin qanı içərəm, özüm qabaqda gedəm. Nəsə? Sizin doğru rəhmətə gedirsə? Gedim. Füzulidə. Tək uşaq. Tək uşaq. İki bacıya bir qardaş. İki bacıya tək qardaş. Neçənci ildə rəhmətə gedib? 2004-də. 2004-də şəhid olub. Şəhidin dostları da Təbriz haqda ən xoş sözlər deyərək Təbrizin vətəninə bağlı bir gənc olduğunu bildiriblər. Həsənov Təbrizin sinif yoldaşı olmuşam. Həsənov Təbriz aprel döyüşlərində şəhid olub vətən uğrunda, torpaq uğrunda. Allah rəhmət eləsin, ailəsinə səbr arzulayırıq. Xatirəmizdə necə bir kimi? Xatirəmizdə çox, yəni, gözəl uşaq kimi, bir gözəl dost kimi. Yəni, nəmi, dostuna sadiq bir oğlan olub. Allah o dünyasını versin, yəni, başqa hissinə deyəmmi. Həsənov Təbriz, Bəxtiyar oğlu. Biz 2011-ci ildə bir kolleza qəbul olmuşuq. Yəni ki, ondan gözəl günlərimiz, bir yerdə qalmamız, Bakı Neft Energetika kollezində. Yəni, bir günlərimiz, çox gözəl günlərimiz keçir həqiqətən. Yəni ki, bir yerdə qalmağımız, onların evinə gəlməyimiz, yəni ki, ailə bir dostu kimi də. Xatirəmizdə də bir yaxşı qardaş kimi, bir yaxşı insan kimi qalıb. Yəni, aprel döyüşlərində şəhid olub, Allah rəhmət eləsin, yəni ki, yeri gözəl yerdir.